Uzunluğu 41 kilometr olan Afşar Salmanbəyli, Aşağı Afşar, Xocavənd avtomobil yolunun tikintisi son mərhələ üzrə davam etdirilir. Marşrut üzrə yaşayış məntəqələrinə gedən avtomobil yolları başlanğıcını Mingəçevir, Stansiya Mingəçevir, Bəhramtəpə avtomobil yollarından götürür. Afşar, Salmanbəyli, Aşağı Afşar və Xocavənd kəndlərinə gedən yollar əsasən çınqıl örtüklü və torpaq əsaslı olduğundan normativlərə cavab vermirdi. Bu səbəbdən yolun torpaq yatağının yerin təbii relyef səviyyəsindən qaldırılaraq əsaslı şəkildə təmirinə ehtiyacı var idi. Dövlət başçısının müvafiq sərəncamına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Azəryol Elmi Tədqiqat Layihə İnstitutu tərəfindən avtomobil yollarının 5-ci texniki dərəcədən 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilməsi məqsədi ilə yol layihəsi hazırlandı. Layihəyə uyğun olaraq yolun bir neçə marşrut üzrə yenidən qurulmasına start verildi. Bu Afşar, Salmanbəyli, Aşağı Afşar və Xocavənd kəndlərinə gedən 27,4 kilometr uzunluğa malik yollar, həmçinin 5,6 kilometr Afşar, 2,9 kilometr Salmanbəyli, 4,5 kilometr Aşağı Afşar və 0,6 kilometr Xocavənd kəndlərinin daxili yollardır. Layihənin birinci mərhələsi üzrə aparılan işlər çərçivəsində ilk olaraq Afşar kəndinə gedən 10 kilometrlik yolun, həmçinin kəndin 5,6 kilometrlik daxili yollarının yenidən qurulmasına başlanıldı. Yollar boyu mövcud su ötürücü borular çökərək istismara yararsız vəziyyətdə olduğundan, müxtəlif diametrlərə malik metal və dəmir beton boruların quraşdırılması işləri də həyata keçirilib. Beləliklə, qeyd edilən 10 kilometrlik Afşar kəndinə gedən yol aşınma lay asfalt beton örtüyünə qədər olmaqla inşa edildi. Həmçinin 5,6 kilometrlik Afşar kəndinin daxili yollarında yol yatağının tikintisi tam olaraq yekunlaşdırılaraq asfalt örtüyü vurulması üçün hazır vəziyyətə gətirildi. Hazırda dövlət başçısının Afşar Salmanbəyli, Aşağı Afşar, Xocavənd avtomobil yolunun tikintisinin yekunlaşdırılması ilə bağlı imzaladığı əlavə tədbirlər haqqında sərəncamına əsasən söz gedən layihə üzrə işlər sonuncu mərhələdə davam etdirilir. Belə ki, Salmanbəyli kəndinə gedən 8 kilometrlik yolun və sözü gedən kəndin 2,9 kilometrlik daxili yollarının yenidən qurulması işləri aparılır. Yaxın günlərdə Afşar kəndinin daxili yollarının asfaltlanması və kənd ərazisində Yuxarı Qarabağ kanalı üzərində bir aşırımlı körpünün inşasına da start veriləcək. Layihənin sonunda 4 yerdə avtobus dayanacağı inşa ediləcək, hərəkətin normal təşkili üçün yollar boyu 72 yol nişanı və məlumat verici lövhə, 840 təhlükəsizlik dirəyi və kilometr göstəricilərinin quraşdırılması, həmçinin xətlənmə işləri aparılaraq vətəndaşların istifadəsinə veriləcək.